sözümüz sizədir, dəyərli tamaşaçılarımız. Çünki sizinlə birlikdə 4-cü mövsümü başa vururuz. Bu vaxt ərzində dedik, güldük. Bu cavanlarla mümkün deyil. Oxuduq, oynadıq. Əyləndik və əyləndirdik. Doğrudan çıxaldı ya. Hələ halasın. Eyni zamanda sizləri düşündürən məsələlərdən danışdıq ki, hər kəs düşünsün, düşünməyən qalmasın. Bura o gəlir. Möhtəşəm qonaqlarımız, onların timsalında dünyaya hayqıran monoloqlarımız. Onlara diqqətlə baxın, obrazlarını diqqətlə izləyin. Bir də baxarsınız ki, sizi oynayır onlar. Gözündə yaş var idi, hiss elədim. Çox sağ olun. Rəngarəng mövzularımız. Siz onu ruha gətirdiniz. Bir-birindən maraqlı və əyləncəli səhnəciklərimiz. Bilirlər, əmi oğlusuz. Bəli, biz əmi oğluyuz. Bətər yəni. Siz həmişə gələndə belə olur. Qəmbər nə deməkdir? Qəmbər qulu. Maarifləndirici oyunlarımız. Əqrəb deməkdir. Səhir və ilaq. Onu deyir, elə sox. Var gücümüzlə çalışdıq ki, könlünüzü, gözünüzü, zövqünüzü oxşayar. Mişdər, dədəmin coğrafını bilməm o sözləri. Bir sözlə, biz bu vaxt ərzində vaxtla oynamadıq. İtirdiyimiz vaxt heç vaxt bizə geri qayıtmır. Yoxsa geri qaytarmaq istədiyimiz o qədər zamanlar olub ki, əzlərimizlə daha artıq vaxt keçirməyə, xətrinə dəydiklərimizdən üzr istəməyə o qədər ehtiyacımız var ki, Hisslərlə heç oynamadıq. Ümumiyyətlə, oynamadıq. Qurban olduğumdan xahiş elə, çalış bu dünyaya bir də gəl. Təşəkkür edirəm. Növbəti mövsümdə görüşənə dək. Nə arzularınız varsa hamısı həyat edir.